100 manatlıq nauşniklə müqayisə edə bilərsiniz. Yeni gəlib Aspor firmasınındır. Model Pro 2-dir. ANC kodeklə. Komplektə Type-C Type-C kabel daxil olacaq. Yeni nəsil olduğuna görə Type-C ilə gəlir. Qulaqçıq rezinləri müxtəlif razmerlərdə və bir dənə də belə parça brilok və pasportu. AirPods-umuzun deməli önündə LED işığı var, arxası power düyməlidir. Asporla o yazısı arxasında qeyd olunub. Altı dinamikdir və brilok üçün yeri də var. Qulaqçığı sensorludur. Bax, buradan play pauza verirsən telefona toxunmadan. Qulaqda çox rahat oturur. Bunlar hamısı datçikləridir. Danışıqda qarşı tərəfə səsi təmiz ötürə bilir. Çünki Bluetooth versiya 5.4-dür. 7 saat musiqi dinləyə bilirsiniz ayrıca qulaqçıqları ilə, amma qabı ilə birlikdə opşi 28 saat zaryadka saxlayır və korobkası da belədir. 28 saat Bluetooth 5.4 ANC kodek. Aspor A620 10 metr məsafədə bağlantı kəsilmir. Qiyməti 40 manatdır.